Bakary Gabelin'in heyetinde bugün bu futbolcu yerine getirir. Cemil Mendes xəttindən 1 metr kənarda futbolçular qərarlaşıblar. Cemil Mendes mərkəzinə ötürmə başla zərbə növbəti cəhd və isə başlar. Növbəti qarşılıq Şəmsəddin bir neçə dəfə biz bunu qeyd etdik. Küncdə cərimə zərbəsindən sonra Qarabağın cərimə meydançasında qarışıqlıq yaranırdı. Bir neçə dəfə təhlükəli vəziyyət yaranırdı və bu da məntiqi nəticəsini verdi. Qəbələ 1-0 öndədir. Bu qarşılıq nəticəsində bir anlıq Zinyov qapıçı şəhidlə izdə qaldı. Bu halın şahidi olmuşdu. Təxminən 10 dəqiqə bundan əvvəl.